Salam, hər vaxtınız xeyir olsun, əziz şagirdlər və hörmətli kanalımızın izləyiciləri. Bugün sizinlə kimyəvi reaksiyaların təsnifatı və istilik effekti bölməsindən ətraflı yazılı cavab tələb olunan tapşırıqları izah eləyəcəyik. Çağırışı ətraflı sualları daha da ətraflı izah eləyək. Və onu da qeyd edelim ki, bizim həm əyani, həm onlayn dərslərimiz keçirilir. Bizimlə imtahana hazırlaşmağı arzu edən insanlar əlaqə nömrəsi orada qeyd olunub. Bizimlə əlaqə saxlaya bilərsiniz. Hər birinizə irəlidəki imtahanlarda uğurlar arzu edirəm. Başladıq, getdik. Deməli, uşaqlar, birinci və ikinci sualları götürək. Bunları sizin üçün izah eləyəcəm və irəlidə nələrə diqqət etmək lazım olduğunu sizlər üçün qeyd eləyəcəm. Narahat olmayın, alınacaq inşallah. Deməli, uşaqlar, birinci sualı kimya yeni başlayan uşaqlar bu sualı yazmaya bilərsiniz. Çünki sələf siz bilmirsiniz reaksiyaları tamamlamağı. Ona görə də sadəcə keçə bilərsiniz, yəni bu sualı. Keçməyə də bilərsiniz, baxa da bilərsiniz. Bu sizin artıq öz istəyinizə bağlıdır. Uşaqlar, birinci sualda yazır ki, deməli, reaksiyaların növünü cədvəldə qeyd eləmək lazımdır. Uşaqlar, deməli, reaksiyalar yazar burada. Natrium sülfat üzərinə gəlinsin, barium klor 2. Barium klorid. Və uşaqlar, 2 duzdur. 2 duz məhlulda o vaxtda, deməli, reaksiya daxil olur ki, birinci şərt hər iki suda həll olsun və reaksiyanın nəticəsində alınan duzlardan heç olmasa biri çöksün. Və uşaqlar, natrium sülfatla barium klor hər iki suda həll olur. İnşallah duzların həll olması kəsində bunu bilərsiniz. Və reaksiyanın nəticəsində uşaqlar, bax, burada çətin bir şey yoxdur. Natrium müsbətdir, SO4 bölü 2 mənfidir. Xlor mənfidir, barium da 2 müsbətdir. Və uşaqlar, riyazi olaraq belədir. Deməli, bu mənfi müsbətlə müsbət mənfi. Yəni, bu şəkildə birləşir. O tənasibin kənar həddi, orta həddi olur, ona bənzər. Siz dəyişmə reaksiyasında belə bir şey yazırdınız. AB plus C-dir. Məsələn, bu müsbət, bu mənfi, bu müsbət, bu mənfi. Bu bununla birləşir, bu da bununla birləşir. Yəni, AD üstəgəl B. Zaten belədir, iki mürəkkəb maddə, iki mürəkkəb maddə alınır. Ki, buna siz dəyişmə və yaxud da ki, mübadilə reaksiyası adını verir. Yəni, bari minə sütörü birləşdirəsən, burada xüsusi bir dahi olmağa ehtiyac yoxdur. Deməli, bu müsbət 2-dir, bu da mənfi 2-dir. Deməli, bunlar çökəcək bari müsbət, inşallah irəli keçərsin. Bir də natrium xloru birləşdirəsən. Bax, belə müsbət mənfi. Və uşaqlar, gördüyünüz kimi, iki mürəkkəb maddə, iki mürəkkəb maddə alınsın. Bu reaksiyamızın növü nədir? Mübadilə və yaxud da sən buna dəyişmə deyəsən. Getdi uşaqlar, növbə. Əmsallaşdırmada bura 2 yazsın, söhbət həll olunur. Çünki natrium burada 2 dənədir, xlor 2 dənədir, bura atsan getdi. Ferium plus H olur. İnşallah irəli dərsdə keçərsiniz ki, hidrogendən qabaqda yerləşən 5 atomun fəal sırası var metallar üçün. Hidrogendən əvvəldə yerləşən metallar bəzi oksidləşdirici turşlar istisna olmaqla bir çox turşlardan hidrogen qazı ayıra bilər. Bu fikirlə bir basit bir mürəkkəb. Məsələn, siz əvəz etmə reaksiyasında nə deyirdiniz? Bir basit bir mürəkkəb, yəni qeyri üzvü kimya kursunda belə olur. Yəni, Dimson və Saxner bu şəkildə qeyd olunur ki, əvəz etmə reaksiyası bir basit bir mürəkkəb, bir basit bir mürəkkəb. Yəni burada A C ilə birləşir və buradan B-nin eynidir ayrılır. Yəni bir basit bir mürəkkəb, bir basit və buna əvəz etmə reaksiyası deyirsiniz. Və uşaqlar burada ferrum klorla birləşir. Ferrumun iki valentli duz əmələ gəlir. Ferrum klor və buradan hidrogen qazı ayırır. Yəni gördüyünüz kimi bir basit bir mürəkkəb, bir basit bir mürəkkəb. Yəni reaksiyamızın tipi nədir? Əvəz etmədir. Devam edelim uşaqlar. Sonuncu da ferrum OH2 üzerine gəl H2O2. İnşallah irəli dərsdə keçərsiniz. Ferrum OH2 getdikcə də qonurlaşan yaşıntı sökütüdür. Yəni bu ferrum OH2 həm belə deyək də məhlulda qalaraq oradan suyu və oksigeni özünə birləşdirərək də ferrum OH3 ola bilir. Yəni zamanla. Bir də ki, ferrum OH3-ün H2O2 ilə deməli qarşılıq təsir zamanı o rəngi yaşımtıldan keçir, qonur olur və belə deyək də biz buna inşallah irəlidə danışacağıq bu barədə təbii ki bir neçə mövzuda danışacağıq. Yəni gördüyünüz kimi iki maddə birləşərək bir yeni maddə əmələ gəlir. Biz bu reaksiyanın adına nə demişdik uşaqlar? Birləşmə. Və salam təhlükədir. Ürəyi sıxmaqla çətin bir şey deyil. İrəlidə bu sualı zaten biləsinizsən. Uşaqlar gəldi növbəti ikinci sualımız. Cədvəli tamamlamaq tələb olunur. Deməli bizə bir termokimyəvi tənlif verilib. Yaxşı olar ki, burada maddənin aqreqat halları da verilərdi və qeyd edelim ki, bu qazdır. Çünki maye olanda 572 kilodur istiliyi ayrılır. Və inşallah yanma istiliyi qeyd olunur ki, yanma istiliyinin tərifi nədir? 1 mol maddənin yanması zamanı ayrılan enerjinin miqdarıdır. Qardaş, burada çətin bir şey yoxdur. Görürsən, yanan maddə hidrogendir, oksigen burada yanmaya kömək edir. Yəni, burada 2 mol maddə yanan zaman 484 alır. 1 mol nə qədər olar? 242. Və yaxud da biz uşaqlara belə öyrədirik ki, istilik effektini yanan maddənin əmsalına bölürük. Yəni 484-ü nəyə bölürük? 2-yə bölürük. Yəni cavabını alırıq 242 kilojoule böl mol. Davam eləyək uşaqlar. Siz mən bu tənliyi qıraqda bir səliqə ilə yazım dursun. H2 qaz, üstəgəl O2 qaz. Ümumiyyətlə uşaqlar, termokimyəvi tənliyin qaydası var. Yəni reaksiya girən anlamada aqreqat hal göstərməlidir. İstilik effekti göstərməlidir. Biz buna termokimyəvi tənlik deyirik. Termodinamik tənlikler de var. Yəni bunlar hamısı yəni qayda qanun olarak göstərilməlidir. Yəqin diqqətdən qaçıb. Uşaqlar 5.6 litr hidrogen yanan zaman ayrılan. Buraya yazsam 5.6 litr. Bilmirəm nə qədər enerji yazdıram. X. Bütün qazların normal şəraitdə 1 mol tutdu həcmi 22.4 litrdir. 2 molda nə qədər? Bu 2 mol. 2 mol nə qədər edəcək? 44.8 litr. Burada nə qədər enerji ayrılır?
484 kilojoul. Baş olaq, bunun tənasibdə 4 44,8 fikir versən, səhvəmsə 8 dəfə azalır. 484-ə nə edirsən? 8-ə bölürsən. Deməli 484-ü bölək 8-ə cavabımız qalacaq 60,5. Yəni x-i tapıram burdan 60,5, yəni bu olacaq cavabımız 60,5 kilojoul. Və tənasibdə kənar ədədlərin hasili ortadan hasilinə bərabər. Bu mən burada azalmaya görə yazıram. Bu 8 dəfə azalsa, bunu da 8 dəfə azaldıram. Yaxşımı, siz də belə eləyə bilərsiniz. Sonra davam eləyək uşaqlar. Sonra nə edəcəyik biz? Deməli uşaqlar, növbəti bizdə nə gəlir? Deyir ki, 72 qram su əmələ gəldikdə. Hə, uşaqlar, 72 qram su əmələ gəldikdə bəs nə edəcəksən? Deməli bunu silək indi istəyirsən. Bax bunu silək, artıq bu bizə lazım deyil. Yəni tənliyimiz qalsın, istifadə eləyəcəyik. 72 qram. Bura yazdın 72. Uşaq, suyun emeri də 18-dir. 1 mol 18-də 2 mol nə qədər yazır? 36. 36 qram əmələ gələn nə qədər? Əmələ gələn zaman nə qədər enerji alır? 484, 72-də bir x denən. Heç nə, buradan 36 görsən istə farklı. 2 dəfə artırıblar. 484-də nə edəsən? Vurarsan 2-yə cavab eləyəcək. 968 kilojoul. Yəni testimizin cavabı olacaq 96. Yəni bu hissənin cavabı 968 olacaq. Yaxşı olur, testimizin şərtinə bunları verərdi. Hidrogenin suyun emerini verərdi. Ondan sonra tənliyi düzgün yazılardı. İndi olsun. İndi iş olan yerdə xəta həmişə var. Zaten kifayət qədər əziyyətli işdir bu işlər. Çünki mən özüm də testlə məşğul oluram. Arada bir üç dənə sual yazıram. Bilirəm ki, həqiqətən çox əziyyətli işdir. Ona görə də hamını qınamaq olmur. Yəni belə şeylər. Diqqətən qaçan həm nəşriyyatda olur, həm nəsə də. İndi demək uşaqlar, başlayaq növbəti suala. Deməli bizə iki tane üzvü maddə verib. Yanma reaksiyası zamanı ayrılan istiliyi soruşur və alınan karbon qazının mol miqdarı. Aşağılar. Bax, ümumiyyətlə inşallah gələcək dərslərinizə keçərsiniz üzvü kimyada. Tərkibində karbon, hidrogen, oksigen olan üzvü maddələrin tam yanma məhsulu CO2 ilə sudur. Yəni bu bir qaydadır. Qardaş, bunu bilməlisən. Bu bir qaydadır. Yanında bu alınır. Vəssalam. Yəni CH6, nə bilim, nə S ilə H-dan ibarət olan nə varsa yanında CO2 ilə tam yanında. Tam yanında karbon qazı alınmaya bilər. Tam yanında karbon qazından su alır. Vəssalam, qurtardı getdi. CO2 plus su. Sonra bu tənliyi əmsallaşdırmalısan. Qardaş, əmsallaşdırma da bu arada. CH əvvəl C-ları düzəldirsən. Sonra H-ları, axırda onları düzəldirsən. Burada C neçə dənədir? 3 dənədir. Yaxdım bura 3 atdım. Burada H neçə dənədir? 6 dənədir. 2 neçəyə vursam 6 ilə? 3. 3-ü 2-yə vur. İndi oksijenləri hesabsan axırda. 3-ü 2-yə vur. 6. 3-ü 1-ə vur 3. 6-sı da 3 neçə ilə? 9. 2-ni neçəyə vursam 9 eləyər. Ya istəsən 9 bölü 2 yaz, ya da istəsən 4 tam onda 5 yaz. Çünki niyə? 9 bölü 2-ni 2-yə vuranda 2-lər ixtisar edir, qalır 9. Və bu tənliyi belə saxlamırsan, bunu tam ədədlərlə ifadə eləmək lazımdır. Riyaziyyatda belə bir qayda var ki, tənliyin hər iki tərəfini eyni bərabərdə vurduqda və böldükdə ona eyni güclü tənlik alınır və yaxud da əlavə edib çıxada bilərsən. Təbii ki, bu riyaziyyatda artıq bunlar. Bu tənliyin hər tərəfini 2-yə vurursan, qardaş, 2-yə vuranda nə olur burada? 2 S3H6 üzərinə gəl. Bunu 2-yə vuranda kəsir getdi. Gördün nə qaldı? 9 oksigen nə alır? 6 karbon qazı plus 6 su. Vəssalam, bu sənin birinci tənliyin. Bu getdi. Yanma istili 2060 kilojoul. Uşaq, yanma istilinin tərifi nədir? 1 mol maddənin yanması zamanı ayrılan enerjinin miqdarıdır. Yanan maddə C3H6. Yanan maddə reaksiyanın solunda olur. Yəni lap belə lorulaşdırsam da. Burada görsən 2 mol maddə yanıb. 2 mol maddə yanıb və nə qədərdir uşaqlar burada? Hə, yanma istili 2060-dır. Deməli qardaş, buradakı istilik effektin nə imişsə onu 2-yə bölüblər 2060-ı alıb. Yəni sən reaksiyanın istilik effektini müəyyən eləmək istəyirsənsə, mütləq nə etməlisən? 2060-ı nə eləməlisən? 2-yə vurmalısan. Yəni sənin bu reaksiyanın istilik effekti 4120 kilojoul oldu. Çünki istilik effektin yanan maddənin əmsalını bölüblər 2060 alıblar. Bildin mi necə? Ona görə mən burada 4120 yazdım. Bu getdi. İndi səninlə nə soruş? Gəlsən bura tamamlayalım. Ayrılan istiliğin miqdarı 103 olub. Bunun üstünə yazaq 103. Qardaş, uyğun olaraq kilojoul üstünə kilojoul yazsan. Nəsə də hər şey, verilən şey uyğun maddənin üstünə yazsan. Uyğun, yəni tənasübün qaydası var da. Alınan CO2-nin molunu istəyir. Bura nə yazıram? X. Yazdım X mol. Bak bu getdi. Gedirəm. Düşürəm aşağı. Burada nə qədər karbon qazı? 6 mol. 6 mol karbon qazı alınanda nə qədər enerji alır? 4120 kilodur. Və salam tutadı getdi də. Bunu indi hesabla geçsin. Necə? Niyə yazsan? 6-nı burasısan deməli 103-ə böləsən nəyə? İndi arada bir mən sürətli hesablayıram. 6-nı burasısan deməli 103-ə onu da böləcəksən deməli 4120-yə. Cavab elədi uşaqlar. 0 tam %15 mol. Yəni burada cavabımız 0 tam %15 mol olacaq. Yəni bu getdi. Bu sənin hazır. Birinci işin getdi. İndi gəlir uşaqlar CH6-nı yandıraq. CH6 üzərinə gəl oksigen bizə nə verir? Yenə də karbon qazı və su. Eyni sözləri və təkrarlamıram da. Əmsallaşdırsan, dedim CH prinsipi, CH. Bura C2 dənə, bura 2 yazırsan, bura 6, bura 3 yazırsan. Sonra oksigeni hesablasan. 2-ni 2-yə vurursan, 4, 3-ü 1-ə vurursan, 3. Toplam nədir qardaş? 7 dənə.
Gətirib bura nə yazsan ya 3,5 yaz ya da 7 böl 2 yaz. 7 böl 2 daha qəşəngdir. 7 böl 2-ni 2-yə vurma. 2-lər yedi 7 qalır. İndi hər tərəfi 2-yə vur. Hər tərəfi 2-yə vuranda nə olur? 2 S2 H6 üzərinə gəl 7 O2. 4 dənə SO2 üzərinə gəl 6 H2O. Vəssalam, sənin tənliyin hazırdır. Yenə də yanma istili 1560-dır. Qardaş, yanan maddənin əmsalı 2-dir. Deməli, mən istili effekti tapmaq üçün 1560-ı nəyə vurmalıyam? 1560-ı vurmalıyam 2-yə. Yəni, bizim reaksiyamızın istili effekti 3120 kilojoul oldu. Vəssalam. İndi sənə nə deyir? Bir ayrılan istili miqdarı y-dir. Buraya yazıram y kilojoul. Alınan karbon qazının mol miqdarı 0,4 moldur. Bu getdi. Düşürəm aşağı. Bu neçə moldur? 4 moldur. 4 mol alınan zaman nə qədər enerji ayrılır? 3120 kilojoul. 4 nə qədər azalıb? 10 dəfə. 3120 ona böldü. Y-i tapacağıq buradan 312. Yəni bizim Y-imizin cavabı 312 kilojoul olacaq. Bu belə uşaqlar. Yəni elə çətin sual deyildi. Sadəcə biraz işləmək lazım idi. Davam eləyək növbəti dördüncü sualla. Uşaqlar deyir ki, 11,2 litr asetilen tam yandıqda 650 kilojoul istiliyi alır. Asetilenin yanma reaksiyasının istiliyi effektini və asetilenin yanma istiliyini kilojoul hesabla. Qardaş, asetilen maddəsi S2H2-dir. Alkinlərin iki nümayəndəsidir. İnşallah keçəsi. Bu üç qat rabitəsi olan maddələrdir. Qanlarda tək qatdır. Yenə də eyni söhbətdir. Tam yananda nə alınır? Karbon qazı və su. Yenə əmsallaşdı. Necə əmsallaşdısan? CHO. Əvvəl C-ları düzəltsən. Sonra H-ları axırda. Burada C nesnə nədir? 2. Gətdim buraya 2 yazdan. H 2 dənə qaldı. Şu an mən özüm H deyirəm. Bir daha izləyənlər deyək ki, H nədir? Hidrogendə daha səbrim çatmır hidrogendə. 2-ni 2-yə vurursan 4, bu da 1, 5. Bura nə yazırsan? 5 bölü 2. İndi hər tərəfi 2-yə vur. Hər tərəfi 2-yə vuranda nə olur? 2, S2H2, üstə gəl, 5, O2. Alınır 4 dənə karbon qazı, 2 dənə su. Getdi, yazdım belə. Vəssalam. İndi nə eləyəcəksən? Sənə adam deyir ki, 11,2. Bura yazdın 11,2 litr. Deyir nə qədər enerji ayrılıb? 650 kilojoul. Baxıram ki 2 mol. Bütün qazların normal şərtdə 1 mol həcmi nə qədər? 22, 14, 2 mol nə qədər olacaq? 44,8 litr. Burada bilmirəm nə qədər enerji. Bana nə deyirəm? X. X-i buradan tapıram. Şöyle cavab eləcək 2600 kilojoul. Elə bir ki 654-ə vurursan da şöyle tənasübdür də. Elə bir ki bu 4 dəfə azalmayıb. Tənasübü buradan tapmalısın. Bunu 4-ə vurmalısan da. Ya da sən bildiğin kimi nədə nə olar? Kənar həddini asır, orta həddini asına bərabərdir. Bunu buna vur, bunu da buna vur. Hesabla geçsin. Sən mənə baxmayın. Mən indi azdan sonra görə bilirəm də. İndi uşaqlar deməli bizim reaksiyamızın istilik effekti nə qədərdir? 2600 kilojoul oldu. Yaxşı mı? Bu bizim birincinin cavabı. Bu getdi. Sənə bir de deyil asetilinin yanma istiliyini tap. Asetilinin yanma istiliyini tap. Yanma istiliyini tərifini desin söhbət öldü. 1 mol maddənin yanması zamanı ayrılan enerjinin miqdarıdır. Qardaş, yanan maddə asetilindir. Burada neçə mol yanıb? 2 mol. 2 mol yanda nə qədər enerji alıb? 2600. 1 mol nə qədər olar? 2600 2-yə bölür. Biz isə şablon əzbərlədirik. Uşaqlar istilik effektini bölürük yanan maddənin əmsalına. Yaxşı elə elə. 2600 nəyə böləsən? Yanan maddənin əmsalına böləcəksən. Cavabını alacaq. 1300 kilojoul böl mol. Yəni bu da bizim ikinci testin, yəni ikincinin cavabı olmuş olacaq. Vəssalam. Keçdiyi növbəti 5-ci suala görə 5-ci sualda söhbət nədən gedir? Buna qoy da sualdır. 5-ci sual. 5-ci sualda görürük ki, bizə nə verilib? S2H2 üstəgəl H2 bərabərdir S2H4 plus 45 kilo kalori. Bu bizə belə bir şey verilib. Yazır ki, deməli bunlardan istifadə edərək, bu cədvəldən istifadə edərək H-H rabitəsinin enerjisini hesablamaq tələb olunur. Şöyle ilk önce bunların maddelerin kuruluşlarını bilmezsen. Bunu üzvü kimi de öğrenirsen inşallah. Bak S2H2'nin kuruluşu bu şekilde. Asetilin bak böyle. Plus hidrojen bu şekilde. Alkin bak bu şekildedir. Bak böyle yazdım. Demek ki istedim. Böyle. Bak böyle giydirelim. Demek ki şöyle plus 45 demek ki kilo kalori. Bak böyle. Şöyle HES kanunundan istifade. HES kanunundan çıkan mühendisler neydi? Biz hem əmələ gəlmə istiliklərindən istifadə edirdik, həm də rabitə enerjilərindən istifadə edərək biz istilik effektini rahatça hesablaya bilirdik. Və qısa olaraq mən şunları həmişə deyirəm, istilik effekti bərabərdir sağ-çıx su. Yəni bunu ümumi olaraq deyim, yadınızda saxlamaq üçün deyirəm. Demək uşaqlar, burada nə edək sayınırsa? Əvvəlcə sağ tərəfdə rabitə enerjilərini hesablayırsa, sağ tərəfə baxaq. Deməli, sağ tərəfdə görürəm ki, 4 dənə CH rabitəsi var, bax, 4 dənə. 1, 2, 3, 4. Bunun enerjisi nə qədər edəcək uşaqlar? Bu bir dənəsinin enerjisi 100-dür. 4-ü nə qədər edəcək? 400. C2 qat rabitəcə bir dənəsinin enerjisi nə qədərdir? 150. Deməli uşaqlar bizim sağ tərəfdə rabitə enerjimiz nə qədərdir? 550-dir. İndi keçirəm sol tərəfə. Sol tərəfdə nə var? Bax 2 dənə bax 2 dənə CH rabitəsi var. 2 dənə CH rabitəsi var.
enerjisi ne kadar edilecek? 200. Bir tane C3 kahve raddede var. Bunun enerjisi ne kadar? 200'dü. Bir tane var bizde H raddesi. Onun enerjisi bir ne kadar? Yazılan X. Bu da bizde demek sol tarafta ne kadar oldu? 400 plus X. Yine kardeş eski ifadeler 45 beraberdir. Sağ sol. 550 sıfırsın. 550 sıfırsın. 400 üstecek X. Bu da beraberdir. Demek uşaklar burada neyini yazsın? 550'den. 550'den demeli çıkarsan 550'den çıkarsan demeli 45'i oradan da çıkarsan 400'ü kalacak ne? Demeli şu anda hidrojenin rabit enerjisi ne kadar oldu? 105. Bu senin birincinin cevabı değil. Şimdi şu anda senin ne diye ikincini hesaplamak lazım. Şimdi yavaş yavaş da bu işlemleri gördüğümüze göre sen buranı siler. Artık şu anda birincinin rabit enerjisi ne kadar oldu? 105 oldu. Bunu siler. Yeri kalsın burada. Demeli HH rabitesi enerjisi de şu anda 100. 5. Bu kalsın istifade edeceğiz. Şimdi inşallah bize ne verir? Bize yazıp ki S2H2 üstecel demel 2H2 beraberdir S2H6. Şimdi bunu istifade etmek lazım. Yine madden kuruluşlarını seçeceğiz. S üst kat rabitesi SH üzerine gel. 2 tane HH rabitesi var uşaklar. 2 tane var. HH rabitesi var. Ve sağ tarafta nerede? Bu şekilde. Bize değil de böyle. Yazdım böyle. Şimdi inşallah yine de. Evet, sağ tarafta rabit enerjilerini hesapla. Sağ tarafta ne var? 6 tane CH rabitesi var. Bir tane CH enerjisi ne kadardı? %6'sı ne kadardı? 600. Bir tane CC rabitesi enerjisi ne kadardı? 85. Demek şu an sağ tarafta rabit enerjiler ne kadardı? 685'ti. İndi geçer sol tarafa. Sol tarafta ne şu an? Sol tarafta bakıram. 2 tane ne var? CH rabitesi var. 2 tane ne var? CH rabitesi var. Bir tane CH enerjisi ne kadar? 100. Demek olacak 200. Ne var şu an sonra? Bir tane 3 kat rabite var. C 3 kat rabite. C ne kadar enerjisi? 200'dü. Bir tane var uşaklar. 2 tane HH rabitesi var. Bir tane HH ne kadar? 105'ti. İkinci burcuna 105'e de 210. Bunları cemle 200, 200, 400, 610 da uşaklar solda. Ve salam. İndir en yasını istil takmak için sağlık sol. 685'ten 610'u çıkarsın. Galaza 75 kilodur. Bu da bizim ikinci testin cevabı olacak. Keçer növbəti suala. 6, 7, 8. Bunların hamısını götürək. Bunların belini qıraq. Getdik. Deyən 6-cı suala baxaq. Deyir, kalsiyum tam yanma reaksiyasını istəyir effektiv. İndi yazırıq. Kalsiyum üzərinə gəl. Oksigen. Şu an kalsiyum bərk halda. Oksigen qaz halında. Reaksiya nəticəsində alınır. Kalsiyum O bərk plus 1280 kilocu. Mən demirəm o deyil. İstəyir effektiv 1280. Əmsallaşdı bu da 2 oksigen. Burada 1, burada yazdın 2, burada yazdın 2. Yanmaya sərf olunan oksijen 5,6 nədir? 5,6 litrdir. Normal sərf olunan oksijen normal şəraitdə nə? Yəqin litr demək istəyirəm. Normal şəraitdə litr 5 onda yaxşı qəbul edəyək. 5 onda 6. Buraya yazıram 5,6 litr. Ayrılan istili buraya yazıram x. Sonra ki bu 1 mol 22,14 litrdir bütün qazlar normal şəraitdə. Burada nə qədər enerjidir? 1280 kilojoul. Bəs salam qardaş, burada x-i tapdı. X-i bura tapan nə edirsən? 22,14 nə qədər azalıb? Bax, 4 dəfə alır. 1280-ı 4-ə böldüm. 1280-ı da bölürəm 4-ə. Cavabı tapıram 320 kilo çox. Deməli x-im tapdım. Kəsirəm indi. Sonra nədir? Sonra bir də tərs başqa şey istəyir. Yəni bir də bir təyini yazmayım da buralar. Bunu silim buradan. Bir də təyini yazdırmayım da mənə. Ola. Dəqiqədə bir yazıb yoruluram. Deməli bu belə. İndi qulaq as yine. Nə qədər enerji alıb? 640 kilojoul. Aşağı yazıram 1280 kilojoul. Bir sərf olunan oksijen. Bu nə qədər? 22,14. Tərsinə əsib də. Vallahi burada heç nə yoxdur. İndi nəyinirəm uşaqlar. Bu deyir Y-i tapacaq da buradan. Kənar hədlərin hansı da orta hədlərin hansı ilə bərabərdir. Və yaxud da görürsənsə artırıb azalmağı. Mən arada bir görürəm, arada bir görə bilmirəm. Ona görə də görməyəndə kalkulyatorla hesablayıram. Cavabımız olacaq 11,2 litr. Tamam, bu şeydi 2 dəfə azalıb da. Mən niyə bunu görəmədim? 2 dəfə azalıb da, 2 dəfə azalıb, bunu 2 dəfə azalıb da. Neyse. Geçdi. Bu 7-ci sual, 6-cı sualı cavab verin. Gəldiyin 7-ci sualı. Aşağıda bizə nə verilib? Deməli 2P plus, deməli 2P plus, 2 tane reaksiya verilib bizə. Yazıb P klor üçün və P klor 5-in əmələ gəlmə istiliklərini deməli hesablamaq lazımdır. Hə. Səbirli ol. Bütün detallarına kimi sizə izah edəcəm bunu inşallah. P klor 3 üzərinə gəl 560 kilojoul. Bir də P klor 3 üzərinə gəl klor 2 alınır. P klor 5 üzərinə gəl 87 kilojoul. Qardaş, P klor 3-ün əmələ gəlməsini tapmaq lazımdır. Bir də P klor 5. P klor 5-in əmələ gəlməsi. Gözlə, gözlə. Biraz qatıb qarışdıracaq. Səbirli ol. Hə, əmələ gəlmək istinin tərifini denən. Əmələ gəlmək istinin tərifində nədən söhbət gedir? Əmələ gəlmək istinin tərifində. Deyir ki, 1 mol maddənin basit maddələrdən əmələ gəlməsi zamanı ayrılan enerjinin nə idi? Miqdarıdır.
Yəni baxıram ki, burada P-Floyd üçün əmələ gəlməsini hesab edə bilərsən. Sonra 560-ı niyə etsən? Böləsən 2-yə. Yəni bu ikinci, birinci cavabı rahat tapır. Yəni Q əmələ gəlmə istiliyi P-Floyd tapma rahatdır. 560-ı böləsən 2-yə. Elə deyil, 560-ı böldün 2-yə. 560-ı 2-yə böləndə nə qalır? 280. Kilojoul bölmol. Vəssalam, bu getdi. 280 kilojoul bölmol. Bu tapıldı. Bunu bildim. Bu birinci cavab. Ama uşaqlar, ehtiyatlı ol. P-Floyd 5'in əmələ gəlmək istiliyini tapanda götürüb 87'ni 1'e böyle bizi biabır eləmə. Yəni əmələ gəlmək istiliyinin tərifinə qeyd olunur ki, 1 mol mürəkkəb maddə bəstədir əmələ gəlməli. Bu da bəstədir əmələ gəldiyi üçün böyüdür. Bax, bu adam P-Floyd 5, bu da bəstədir əmələ gəlməyə baxır. Bunun üçün HES qanunundan çıxan mühüm nəticədən istifadə eləməlisən. HES nə dedi rəhmətli? Deyirdi ki, adı nədir? İstilik effekti bərabərdir. Məhsulların əmələ gəlmək istilərini cəmləyirsən, əmsalları nəzərə almaqla çıxırsan, reaksiya girən maddə əmələ gəlmək istilərinin cəmini əmsalları nəzərə almaqla entalpiyalar da belədir. Burada bəst maddəni biz nə götürürüz? Sıfır bölü. Beş nə? Yazıram indi 87 bərabərdir. Bax, istilik effekti bərabərdir. Sağ çıx, sol. Yəni P-xlor 5-in əmələ gəlmək istəyir. Bilmirəm nə qədərdir. X-dir. Çıx. P-xlor 3-ün əmələ gəlmək istəyir. Tapdım yuxarıda. Nə qədərdir? 280. Heç nə. Buradan X taparsan, 280-ə neyin etsən? 87-ni toplayarsan. 280 üzərinə gəl 87. Cavabımız eləyəcək 367. Bu da bizdə ikincinin cavabı. Görürsünüz, mən də öyrənmişəm. Keçdi növbəti 8-ci sual. 1,2 gram ekvivalentli metal tam yandıqda 61 kilojoul istilik ayrılır. Ekvivalentli metalı bilmirəm ki, mən nə bilim şimdi, bəlkə maqnezyumdur. Ama maqnezyum da oxşuyur 1,2 24-ün nəsə. Yəni maqnezyum olur böyük ehtimal. X plus oksigen ekvivalentli metal tam yandıqda, yəni oksigen ekvivalent, oksigen ekvivalentdir. Həmin o X ekvivalent, oksigen ekvivalent. Ayaqlarının içində yazılır. Məsələn bunu silək. Sonra əmsallaşdıraq. Mən burada 1, burada 2, burada 2 yazaq. Burada 2. Tənli yazıq. Tam yandıqda bu qədər istilalı alınan oksidin yanma istiliyi olmaz, əmələ gəlmək istiliyi olar. Məsələn, bu cümlə səhvdir. Alınan oksidin yanma istiliyi olmaz. Alınan oksidin əmələ gəlmək istiliyi olar böyük ehtimal. Hə, alınan oksidin əmələ gəlmək istiliyi. Bunu düzəldərsiniz testinizdə. Bir də baxın. Mən onu daxil eləmiyim burada. Alınan oksidin yanma istiliyi, alınan oksidin yanma istiliyi olmaz. Alınan maddədir. Əmələ gəlmək istiliyi olar burada. Hə. Əmələ gəlmək istiliyi 1220. Uşaqlar, biz də bilirik ki, mürəkkəb maddə bəsit maddələrə əmələ gəlir və tərif belədir. 1 mol maddənin bəsit maddələrə əmələ gəlməsi zamanı ayrılan enerji, bulunan enerji miqdarıdır. Qardaş, əmələ gəlmək istiliyi 1220-dirsə, deməli burada 2-yə bölüblər axı. Sən burada istilik effektini tapmaq üçün 1220-ni nə etməlisən? Vurmalısan 2-yə. Cavab eləyəcək 2440 kilojoul. Sən təmin hazır deyil. Deməli, üstünə yazıram. 1,2 qramda nə qədər enerji alır? 61. Şu an x-i bilmirəm. Bilseydim 2-yə vurardım. Bu da nə yazıram? 2440. Vəssalam. 2440-ı vururam 1,2-yə, bölürəm 61-ə. Cavab elədik. Hayır, belə olmur. Dedi gözlə. 24 demişdim. Ne oldu? Bir de yazdım. İxtisarla bir de 2-yə böl. Bunu da böl. 2-yə elədim. 1220. Mən 1220-ni vurursam. 1200, 1220 vur. 1,2 eləməli deyə variant 24 olmalıdır. Mən deyirəm axı görünür bu maqnezium olduğu 24-dür. Maqnezium uşaqlar. Hə, bu getdi. X-in ispat olmuşlar. Bu birinci cavab getdi. Sərf olunan oksigenin mol miqdarı. Heç nə. Bir tənə yaşadı bir yazımda. 2x plus o2 aləm dəyməsin bir-birinə. 2xo plus 2400. Qrasında bu lazım deyil mi? Hə. Uşaqlar, burada baxıram ki 1,2-yə bilmirəm nə qədər oksigen sərf olunur. A molu yazıram. Bu da tapını 24. 2'ni 24'e vururam. 48. 48'de neyse mol oksijen sahip oldu. 1 mol. Ha, buradan A'nı tapıram. A'nı tapanda 1 tam onda 2 ne edirəm? Bölürəm. Deməli neye? 48'e. Cevabı yok balık cevabı alındı. Mol miqdarı. Ha da 48'e 1 ise neyini? Buradan A'nı tapıram. 0 tam 0 20. Cevabı başka şeydi. Yani bakım sahip olan oksijen mol miqdarı. Gelip nasıl cevabların qabağına koyuyorum. Baxa baxa həll edeyim. Belə alınmır. Cavabları bilmirəm deyə yazıya da gedirəm. Bəlkə cavabına baxıb diqqətli olaram ki, səhv izah eləmişəm deyə. Belə ki, olsun da sizin müəllim səhv izah eləyə bilməz ki. Nə olar ki? Dünyanın axırda ölkə hamı səhv edə bilər də. Yaxşı getdi. 9-cu sual. İndi qulaq as. Nə yazıb burada? SH5-in yanma reaksiyası. Hə, yandıraq bunu. Deməli, yaz SH2H5OH üzərinə gəlinsin. Deməli, oksigen nə alınır burada? Nə alınır burada? Deməli, CO2 şad demə tərkibində karbon, hidrogen, oksigen olan üzvi maddələrin tam yanma məhsulu nədir? CO2 və sudur. Qardaş, əmsallaşdırma da belə aparılır. Əvvəlcə lar düzəldirir, sonra hılar axırda olar. Bu belə eləsən də yaxşı.
İndi nə edəcək? Burada cə nəsləndir ki, yəni bura 2 yaz, hı nəsləndir? 5, bu da 1, 6. Gətir bura 3 yaz. 2-ni 2-yə vurursan 4, üstünə 3 gəlirsən 7 dənə oksigen sağdadır. Bax 7 dənə oksigen sağda var. Bunun bir dənəsi burada. Neçə qaldı? 6. Deməli bunun qabağına bir 3 yazsan oksigeni bərabər. Şükür, əmsallaşdırdıq. Getdik. İndi uşaqlar, deyir sənə reaksiyasının istilik effektini, bir də ki spirtin yanma reaksiyasını, yanma istiliyini hesaplayın. Kilojoul ilə olmaz yəqin ki, kilojoul böl mol ilə. Saatlar hamısı çapda səhv gedib. Yəni mən bu test yazanları, ustadları tanıyıram çoxunu. Yəni onlar mənə inanmıram belə xırdası səhvlər edirlər. Çünki burada yəqin çapda səhv gedib bunlar. Yəni bayaqlarda bir sualda problem var idi. Burada da eyni qayda ilə. Yəni bu sualları yazan ustad müəllimlər çoxdan professorlardır. Yəni onların belə xırda şeyləri bilməyəcək qədər deyirlər. Yəni sadəcə olaraq burada yəqin çapda səhv gedir belə şeylər. Hə, deməli burada nə eləyəcəyik biz uşaqlar? Hess qanunu tapmaq. Hess qanunu nə deyir? Hess deyir, Hess qanunundan çıxan nəticədir uşaqlar bu. Deməli biz reaksiyanın istilik effektini tapmaq üçün mən bunu bu günə dəfələrlə qeyd eləmişəm sizə. Elə belə bunu həmişə mən şagirdlərimə deyirəm. Sağ çıx sol deyirəm. Yəni yadında saxlamaq üçün sağ çıx sol deyirəm. Yəni bu sağ çıx sol sırf şablon kimi yadına qalsın. Neyin əməli olduğunu unutmasın deyə. Yəni bunun mənası nədir biz? Məhsulların əmələ gəlmək istiklərini cəmləyirik, əmsallar nəzərə alınmaqla. Çıxırıq sol tərəfdəki maddələrin əmələ gəlmək istəyən cəmdir, cavabın alınsa olur. Və burada bəst maddəni biz sıfır götürürük, qardaş. Bu sıfırdır. Bax, bunun əmələ gəlməsi nə qədərdir? Bax, bunun əmələ gəlməsi A-dır. Bunun əmələ gəlməsi nədir? B-dir. Bunun əmələ gəlməsi nədir? C-dir. Və sıfırda, demək ki, şunu tapmaq üçün neyini yazırsan, qardaş? Bu əvvəl sağ hesabla. 2 var qabağında. 2-ni vurarsan A-ya, üstəgə 3-ü vurarsan nəyə? B-yə. Bu bizdə oldu sağ. Çıxılsın. Sol tərəfdə nə var? Bir dənə deməli C var. Bu bizim reaksiyamız istilik verdi. Və sıfırda. Yəni yanma reaksiyası istilik effekti hesabladıq 2A üstə gəl 3B çıxsın. Bəs bu bizim istilik effektimizdir. Yanma istilikdə uşaqlar yanan maddənin əmsalı 1 olduğuna görə yanma istilikdə burada eyni qiymət alacaq. Yəni 2A üstə gəl 3B çıxsın. İndi ola bilər ki bu mötərizəsi yazarlar. Bu şəkildə. Yəni həm yanma istilikdə həm də istilik effektdə eyni qiymət almış olacaq gözü qorxutmaq üçün. Getdik. Növbəti 10-cu sual. Sonra yazır ki, deməli bizə termokimyəvi tənlik verilir və termokimyəvi tənlikdən istifadə eləyərək biz nə eləyəcəyik? Bu termokimyəvi tənliyin var sənin 880 kilojoul. Qardaş, yazır ki, sənin üçün nə yazır burada? 5.6 litr. Hə, asan sualdır bu. Bura 5.6 litr yazsan, yəni ki 5.6 litr karbon qazı əmələ gələn zaman burada nə qədər su əmələ gəlir, sonra nə qədər istilər onu sor. Yəni çətin bir şey yoxdur burada. Şöyle deməli burada nə yazıram? Suyun üstünə x gram yazıram. Bunun da üstünə nə yazıram? Y kilojoul. Çətin bir şey yoxdur uşaqlar. Əslində qədər yaxşı olacaq burada suyun emerini verərdi. Yaddan çıxıb böyük ehtimal ki 18-dir uşaqlar. Bütün qazlar normal şəraitdə 1 mol 22.14 litrdir. 5.6 nə qədərdir? 5.6 nədir? 1 mol 22.14 litrdir. Yazdım bura. Suyun 1 mol 18 gramdır. 2 mol nə qədər edəcək? 36. Bu nə qədərdir? 880. Heç nə yoxdur burada qardaş. 224 nə qədər azaldı? 4 dəfə. Bunların hamısını 4 dəfə azaldı. Bu 4 hamısını 4 dəfə azal. X tapırsan 9, Y-i tapasan 889-a bölünür. 884-ə bölünür. Ha bölünür elə şey olmaz. 220. Və salam. Tutar getdi. Heç nə yoxdur burada. Bu 9 qramdır. Bu da 220 kilojoul. Yəni bu 9, bu da 220. Və salam. Sadə. Çox sadə sualdır yəni. Ətraflı, yəni asan başqa bayaq. Bu da ətraflı bir iki tane yaxşı sual var idi. Belə əziz şagirdlər, gəldi bu bölmənin ətrafları sizin üçün izah eləməyə çalışdım. Məsələn, bir qüsur olsa, nəsə, nə bilim, gözümdən qaçan şey olar, nəsə bilmərəm, bir səhv cümlə işlədərəm, insanıq da. Mən həmişə deyirəm, səhv eləməkdən qorxmayın. Səhv işləyirsənsə səhv eləyirsən, işləməyirsən, heç vaxt səhv eləyə bilməz. Siz də səhv eləməkdən qorxmayın, öyrənmək üçün çalışın, vuruşun, döyüşün, inan ki, alınacaq. Kim öyrənilməsi mümkün olan fəndir. Sadəcə o biraz zəhmət çəkmək, biraz efor sərf eləmək lazımdır. Belə, irəlidəki videolarımızda sizə daha çox dəstək olmağa çalışacağım. Videonu bəyənin, rəy yazın, kanala abunə olun, biz paylaşın, həm daha çox insan görsün bizi. Bu belə, sizin mənə dəstəyiniz ancaq belə ola bilər. Mənim də sizə dəstəyim belə. Oldu, sağ olun uşaqlar, özünüzə yaxşı baxın, salamat qalın.